Qida təhlükəsizliyi məsələsi hüquqda bir neçə fərqli disiplinlə əlaqələndirilir. Məsələn, inzibati hüquqla əlaqəsi var, mülki hüquqla əlaqəsi var, cinayət hüququ ilə əlaqəsi var. Qida təhlükəsizliyi məsələsi ilə bağlı danışmağa başlamadan öncə qida hüququnun yer aldığı platformalar hansılardır, hansı beynəlxalq bəyannamələrdə yer alıb, qısaca buna giriş eləyərək başlaya bilərik. Birləşmiş Millətlər nəzdində qəbul olunan bəyannamədə uşaqlarla bağlı yetərli bəslənmə, uşaqların istirahət hüquqları ilə bağlı maddələrin yer aldığı bəyannamədə qeyd olunur bu ilk dəfə. Günümüzün dünyasında bu beynəlxalq insan hüquqları bəyannaməsində qeyd olunur. Daha çox sosial hüquqlarla əlaqələndirilir. Çünki tam olaraq insan hüquqları mövzusunda özünə konkret bir yer seçə bilmir qida hüququ. Lakin bu dolayısı olaraq bizim sosial hüquqlarımızla iç-içədir. Bizim fundamental hüquqlarımızdan olan sağlamlıq hüququ ilə birbaşa əlaqəli bir mövzudur. Qida təhlükəsizliyi mövzusunu açmaq ehtiyacı yaranarsa, biz biraz daha əvvələ gedib qida təminatının nə olduğunu izah eləməliyik xırdaca olaraq. Qida təminatı insanların təhlükəsiz qidaya mütəmadi olaraq, davamlı olaraq çatımlılıq imkanlarının olduğu bir mühiti nəzərdə tutur. Qida təhlükəsizliyi məsələsi hüquqda bir neçə fərqli disiplinlə əlaqələndirilir. Məsələn, inzibati hüquqla əlaqəsi var, mülki hüquqla əlaqəsi var, cinayət hüququ ilə əlaqəsi var. Bizim qanunvericiliyimizdə tipik olaraq cinayət hüququnda qida təhlükəsizliyi ilə bağlı konkret tipik cinayət növləri, cinayət predmetləri nəzərdə tutulmayıb. Bu, digər başqa cinayətlərlə çox vaxt üst-üstə düşdüyü üçün, paralellik təşkil elədiyi üçün bu işin cinayət hüququnda məsuliyyəti yaranır. Yəni, bir baxıma dolayısı yollarla yaranır bu məsuliyyət. Cinayət hüququnda mövcud olan dələduzluq, hüquqa zidd şəkildə gəlir əldə etmə, mənfəət əldə etmə əməlləri əgər hüquqa uyğunluq təşkil etmirsə, cinayət hüququnda cinayət olaraq, cinayət əməli olaraq nəzərdə tutulubsa, bu hallarda bunun mövzusu əgər qida təhlükəsizliyidirsə, bu əməlləri törədən şəxslər cəzalandırıla bilir. Ümumi olaraq, nəzəri olaraq baxdığımızda qida hüququndakı qida cinayətlərini iki qrupa bölüb xırdaca izah eləmək olar. Birincisi qida falsifikasiyalarıdır, qida saxtakarlıqlarıdır. Bu istehlaka hazır olan hər hansı bir qida maddəsinin daha az keyfiyyətli olan bir formasını saxtakarlıq predmeti mövcud olacaq şəkildə haqsız mənfəət əldə etmə məqsədi ilə istehlaka təqdim edilməsidir və istehlakçıların qənaətlərini yanıltmağa hesablanmış əməllər bu cinayətin mövzusu ola bilir. Qida dələduzluğu isə açıq bir şəkildə istehlakçını yanıltmaq deməkdir. Yəni, qida maddəsinin satılmağa hazır olan bir qida maddəsinin hansısa bir başqa bir üstün keyfiyyətlərə malik qida maddəsinin alternativi olaraq deyil də, birbaşa orijinal bir məhsul olaraq təqdim edilməsi, lakin üzərində etiket hissəsində aparılan qeydlərin həqiqətdə qida maddəsinin tərkibi ilə uyğun olmamasından söhbət gedir. Və bunun cinayət hüququnun predmeti ola bilməsi üçün bəzi kriteriyalar, şərtlər var. Bunlardan ən önəmlisi ortaya bir zərərin çıxmasıdır. Yəni, istehlakçının zərərə uğradığı, istehlakçının şəxsən və yaxud da kütləvi şəkildə ictimai sağlamlığa zərər vurma halları mövcud olduqda bu cinayət üzrə mülahizələr yürütmək mümkün olur. Zərər ifadəsi, zərər qavramı isə
yenə iki şəkildə izah eləmək doğru olardı. Vaxt etibarilə, zaman etibarilə birbaşa ortaya çıxan zərər, yəni istehlakçının qida maddəsini istehlak elədiyi zamandan qısa bir zaman sonra ortaya çıxan fəsadlar zərər olaraq istər maddi, istər mənəvi, yəni sağlamlıq baxımından və büdcə baxımından ortaya çıxan, yəni maddi və mənəvi zərərlər. Zərərin ikinci bir interpretasiyası, ikinci bir görünüş biçimi isə zaman intervalında uzun bir zamana yayılmış zərərlər ola bilər. Məsəl üçün, təsbit olunmayan təhlükəli bir qidanın uzun müddət ərzində istifadəsi və bunun fəsadların ortaya çıxmaması və yaxud da bir neçə illər sonra ortaya çıxa bilməsi. Belə olan hallarda praktiki olaraq həmin dələduzluq əməlinin, həmin hüquqa zidliyin təsbit edilməsi təbii ki, həmin anda mövcud olmur. Bir müəyyən müddət sonra ortaya çıxır. Bunun isə ictimai sağlamlıq baxımından izlənməsi mümkün olmadığı üçün daha ağır bir kateqoriyadır. Qida təhlükəsizliyinin inzibati hüquqla əlaqəsi isə artıq bir zərər ortaya çıxandan sonra cinayət hüququnda deyəlim ki, bir cəza tədbiri həyata keçirildikdən sonra, hökm verildikdən sonra həmin əlaqədar şəxslərin eyni zamanda inzibati hüquq çərçivəsində inzibati cərimələri nəzərdə tutulur. Bu cərimələr çox vaxt miqdar olaraq az olduğu üçün, nisbətən az olduğu üçün çox vaxt tənqid olunur və caydırıcı, yayındırıcı effektinin olmadığı yönündə tənqidlər olur. Üçüncü, mülki hüquqla bunun əlaqəsi isə daha çox maddiyyatla bağlı məsələlərdə özünü biruzə verir. Yəni, istehlakçının maddi zərərini kompensasiya edə bilməsi üçün müraciət edəcəyi hüquq mülki hüquqdur və mülki məhkəmələrdir. Bunlar müxtəlif başlıqlar altında ələ alınır. Büdcəyə zərərli olduğu üçün xərclədiyimiz pul. İkincisi, sağlamlığımıza ciddi təsirlər olduğu üçün bizim səhiyyəyə ödədiyimiz məbləğlər və digər üçüncü başqa alternativ bununla əlaqəsi olan başqa xərcləri biz mülki hüquq əsası ilə həmin tədarükçülərdən kompensasiya olaraq istəyə biləcəyimiz yer yenə mülki hüquq və mülki məhkəmələrdir. Burada qeyd olunmalı olan bir məsələ də ondan ibarətdir ki, heç də hər zaman sonuncu tədarükçü məsuliyyət daşımır sadəcə. Bunlar arasında qəbul olunan ümumi prinsip ondan ibarətdir ki, məsəl üçün bir mal idxal edilibsə, mənbədə onu istehsal edən istehsalçı, tədarük zincirində yer alan idxalçı və onu istehlakçıya təqdim edən ən son satıcı, yəni bütün tədarük zincirində yer alan bütün şəxslər birgə məsuliyyət daşıyırlar. Bütün bunları bilməyin vacibliyi ondan ibarətdir ki, istehlakçılar öz şüurlu istehlakçılıq bacarıqlarını inkişaf etdirməlidirlər. Buna görə hüququn hansı sahələri ilə əlaqəsi var, bunları bilmək orta statistik bir vətəndaş üçün düşünürəm ki, faydalı olar. Ölkəmizdəki reallıqları nəzərə alaraq istehlakçıların məhkəməyə, hüquq mühafizə orqanlarında yer alan digər qurumlara, digər aktyorlara müraciət etməməsinin səbəbi haradasa inamsızlığın mövcud olmasıdır. Amma şüurlu istehlakçı demək həm də eyni zamanda mövcud olan bütün potensial vasitələri istifadə vərdişlərinə yiyələnən bir insan deməkdir. Yəni biz qarşılaşdığımız hadisədə cinayət predmetini hər zaman görməyə bilərik. Lakin ən azından maddi olaraq və mənəvi olaraq zərərə məruz qaldığımız bir yerdə mütləq vətəndaş olaraq, vətəndaş mövqeyini ortaya qoyaraq müvafiq qurumlara müraciət etmək, bunun nəticəsini öncədən proqnozlaşdıra bilməsək belə çox önəmlidir. Çünki məhkəmənin bir mexanizm olaraq işləməsini və prokurorluq, istintaq orqanlarının mexanizm olaraq işləyə bilməsinin lokomotivi sadəcə ona gedən müraciətlərin sayıdır.
və o müraciətlərin sonradan izlənə bilmə bacarıqlarının olmasıdır. Yəni öncədən nəticəni proqnozlaşdırıb müraciət etməmək vətəndaşların çox vaxt düşdüyü bir yanılğıdır deyə şəxsən düşünürəm.